Adına səssiz ölüm deyirlər. Qış mövsümü başlayandan evlərə səssiz gələn ölüm neçə-neçə ailənin faciəsi olub. İlin əvvəlindən bugünə kimi dəm qazından zəhərlənmə ilə bağlı Kliniki Tibbi Mərkəzin toksikologiya şöbəsinə 152 nəfər qəbul olunub. Qazdan zəhərlənənlərin 80%-ni kişi, 20%-ni isə qadınlar təşkil edir. Onların arasında 16 az yaşlı da var. Təkcə 15 gündə 25 nəfər dəm qazından zəhərlənib ki, zəhərlənənlərdən də üçü dünyasını dəyişib. Rəsmilər dəm qazından ölümlərin səbəbini istehlakçılarda görür. Deyirlər ki, İran sobaları, tüstü və ventilyasiya qurğularının düzgün qurulmaması, bir sözlə vətəndaşların məsuliyyətsiz yanaşması qazdan zəhərlənmələri yol açır. Aparılan maarifləndirici tədbirlər belə bu ölümün qarşısında aciz qalır. Harda biz imkan yaranır sosial şəbəkələrimizdə, yaxud da öz məsul şəxslərimiz, abonentlərlə görüşlərdə, özümüz şəxsən abonentlərlə görüşlərdə, müxtəlif üsullarla biz abonentlərə bu təlimatı veririk, bu maarifləndirməni aparırıq. Yenə də burada əsas məsuliyyət düşür abonentin üzərinə. Çünki abonent birbaşa öz mənzilində özü daim olur, o məsuliyyətə də o özü bilməlidir. Çünki bugünləri biz dəfələrlə deyirik, bununla bağlı hər hansı bir təlimat varsa, bizə 104-185 xidmətinə müraciət edə bilərlər. Lazım gələr telefon vasitəsilə, lazım olar lap yerində onlara biz təlimat vermək həmişə hazırıq. Maarifləndirmə materiallarından əsfər, bizim təşviqat materiallarımız mövcuddur. Yəni, özünüz də görürsünüz, şəhərimizdə də, Baş şəhərində də, eləcə də Respublikanın digər şəhər və rayonlarında dəm qaz təhlükəsi ilə bağlı reklam lövhələri yerləşdirilir. Səssiz gələn ölümün pəncəsindən qurtulmaq üçün hansı qaydalara riayət etmək lazımdır? Ekspertlərin fikrincə, dəm qazı faciəsindən sığortalanmağın çox sadə yolu var. Qaz sobasının quraşdırılacağı otaqlarda detektor cihazının yerləşdirilməsi ilə təhlükəsizliyi təmin etmək olar. Tüstü bacalarının vaxtında təmizlənməsi ilə dəm qazından zəhərlənmənin sayını minimuma indirmək olar. Tüstü bacalarına və qaz paylayıcı şəbəkəyə 6 ayda bir dəfədən az olmayaraq texniki baxış keçirilməlidir. Bir sözlə, aidiyyatı qurumlar tüstü bacalarına nəzarət etməlidir. İndi Fövqəladə Hallar Nazirliyinə və Yanacaq Energetika Nazirliyinə qalır ki, kontingent yığsınlar, nəzarətçilər tapsınlar, işləyənlər professional olmalıdır, sənətvar olmalıdır. Burada işləyənlərin sertifikatı olmalıdır, qaz qurğuları yoxlanmalıdır, qaz cihazlarına ildə iki dəfə profilaktik xidməti olunmalıdır. Nəzarət funksiyasını həyata keçiririk və mənzil istismar sahələrinin, belə deyək, kommunal təsərrüfatı birliklərinin balansında olan binalarla bağlı müraciət məktubları ünvanlayırıq onlara. Əgər MTK-lardırsa, əlbəttə ki, mənzil tikinti kooperativlərinin sədrlərinə də bu barədə xəbərdarlıq məktublarımızı ünvanlanır ki, yəni təmizlənməsi ildə iki dəfə təmin olunmalıdır bu tüstü bacalarla. Fövqəladə Hallar Nazirliyi icra edirsə, həyata keçirirsə, nəzarəti. İcrası isə icra mexanizmini biz həyata keçirə bilmirik. Bizdə o nə o üzrə əməkdaşlar var, nə işçilər var ki, bu təmizləmə işlərini həyata keçirsinlər. Digər maarifləndirici işlərdən biri də ilkin tibbi yardımın göstərilməsinə dair məlumatların tirajlanmasıdır. Əvvəlcə dəm qazı ilə zəhərlənmənin hansı əlamətlərinin olduğunu bilməliyik. Zəhərlənmə əlaməti baş gicəllənmə, baş ağrısı, ürək bulanma, qulaqlarda küy, müvazinatın itməsi ilə özünü göstərir. Dəm qazından zəhərlənən şəxsə ilkin yardım etmək üçün zəhərlənən şəxsi təcili təmiz havaya çıxarmaq, alın və sinəyə soyuq kompres qoymaq, zərər çəkmiş nəfəs almırsa və ya tənəffüsü zəifdirsə ona süni nəfəs vermək, zərurət olduqda isə ürək masajı etmək lazımdır. Lazım olan əsas məsələ isə səssiz gələn ölümü nə tüstü bacanızdan, nə də evinizin bacasından içəri buraxmamaqdır.